Ötən həftə Norveç sahili Rusiya ilə NATO'nun şərti döyüş zonasına çevrilib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bu barədə Forbes yazıb. David X adlı müəllifin yazdığına görə, Rusiya və Şimal Alyansının orduları bu regionda qarşı-qarşıya gəliblər. Norveç, Kanada və Almanyanın hərbi gəmiləri, F-35 qırıcıları və Amerika Birləşmiş Ştatları hərbi hava qüvvələrinin B-1 bombardmançı təyyarələri Norveçin qərb sahilində təlim keçiblər. Onlar radioelektron mübarizə və düşmənin hərbi gəmilərə qarşı raketlərin məhv edilməsi ilə bağlı tapşırıqları yerinə yetiriblər. NATO'nun Dynamic Guard adlı təlimlərinə Kanada'nın Galifax fregatı və Norveç'in hərbi dəniz qüvvələrinin Steel və Storm raketli katerləri qoşulublar. Almanya'nın Spessart tankeri isə öz növbəsində onlara dəstək verib. Manevrlərdə iştirak etmək üçün Norveç'in mərkəzi hissəsində yerləşən aviabazadan Amerika Birləşmiş Ştatlarının 2 B-1 strateji bombardmançı təyyarəsi havaya qalxıb. Müəllif qeyd edir ki, NATO'nun hərbi gəmiləri Norveç'in qərb sahilində təlim keçirən zaman Rusiya hərbi donanması ölkənin şərq sahilində təlimlər keçirib. Rusiyanın Marshal Ustinov raketli kreyseri NATO'nun sualtı gəmilərinə zərbə indirməyi məşq edib. Kreyser Barents dənizinə Severomorskdan çıxıb. Hərbi gəmi, sualtı gəmilər və gəmilərə qarşı aviasiya ilə qarşılıqlı fəaliyyəti məşq edib. Təlim axtarışı həyata keçirib, eləcə də dəniz gəmilərinə qarşı silahla atışları icra edib. Manevrlər bitəndən sonra Kreyser Severomorsk'a qayıdıb. Dünyada ən güclü yerüstü hərbi gəmilərdən biri hesab olunan Marshal Ustinov Cənuba, Vranger Fjorda Rusiya və Norveçin dəniz sərhədli keçən yerə istiqamət götürüb. Onun cənuba çatması Amerika B-1 bombardmançılarının Norveç'ə çatması ilə eyni vaxta düşüb.